Bu gün UEFA Çempionlar Liqasında ikinci təsnifat mərhələsinin cavab oyunlarına start verilib. Azərbaycan çempionu Qaraqabğ da meydana çıxıb. Ağdam klubu Bakıdakı Cəbaltarık Lincolnunu ilə üz-üzə gəlib və 5-0 hesablı qələbə ilə növbəti mərhələyə yüksəlib. Olever Juninho oyunda hatrik edib. İlk görüşdə Qurban Qurbanovun komandası səfərdə 2-0 hesabı ilə qələbə qazanmışdı. Ümumi hesabda 7-0 hesabı ilə qələbə qazanan Qaraqabğ komandası 3-cü təsnifat mərhələsinə yüksəlir. Qaraqabğ bu gün mərhələni keçməklə ən azı Konfrans Liqa asın qrup mərhələsini təmin edib. Qarabağ 3-cü turda Ludogorets Bolqarıstan - Dinamo Minsk Belarus cütünün qalibi ilə qarşılaşacaq. Qeyd edim ki, rəqiblər arasında keçirilən ilk görüşdə Ludogorets komandası 2-0 hesabı ilə qələbə qazanıb. Cavab görüşü sabah keçiriləcək. Qarabağın oyununa gəldikdə, Danimarkalı hakim Jakob Sanderbjergin start fiçindən sonra Oliveira Juninho rəqibi meydanə çıxmağa peşman edib. 17-ci dəqiqədə, 31-ci və 44-cü dəqiqədə gol vuran Oliveira Juninho hat-trickə imza atıb. 2-ci hissədə isə Yasin Benzia 86-cı dəqiqəyə qədər Leandro Andrade isə 72-ci dəqiqədə fərqlənməklə Qarabağın 5-0-lıq qələbəsini təmin edib. Qarabağ komandası ümummilikdə 2 il ərzində Lincoln komandası ilə 4 dəfə qarşılaşıb. Bu qarşılaşmalar ərzində rəqib qapıcısını məğlub etməyi bacarıb. Yalnız bir dəfə Lincoln komandası Qarabağın qapısına yol tapıb.